Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Bir neçə gün əvvəl Azərbaycan Silahlı Qüvvələri Amaras Monastır kompleksinə doğru irəliləyərək həm monastıra nəzarəti ələ keçirməyə, həm də mövqelərini irəli çəkməyə çalışıb. Lakin Rusiya sülh məramlı qüvvələri dərhal hadisə yerinə gələrək azərbaycanlıları əvvəlki mövqelərini çəkilməyə vadar etməklə bu hərəkətlərin qarşısı alınıb Yeni Sabah az xəbər verir ki, bunu qəsbkar Ermənistanın Past qəzeti yazır. Daha sonra erməni nəşri bildirir ki, Azərbaycan hərbçiləri Amaras məbədi üzərindən separatçı terrorçu rejimin əski parçasını çıxarmağı tələb etdikləri üçün məsələ bununla həllini tapmayıb. Nəşrin mənbələrinə görə Xankəndidə separatçı kriminal xuntanın başçısı Araq Arutyunyanın iqamətgahında bu mövzuda ciddi müzakirə aparılıb və söhbətin başlanğıcından Araq Azərbaycanlıların tələbini nəyin bahasına olursa olsun yerinə yetirməyə razı olub. Həmçinin erməni məmur və hərbçiləri Azərbaycan hərbçilərinə qarşı çıxmamağa çağırıb. Bundan sonra əski parçası qədim Azərbaycan abidəsi üzərindən endirilib. Past qəzeti yazır ki, güya bundan sonra bir qrup erməni gəncə rəsmilərin çağırışlarına və xəbərdarlıqlarına məhəl qoymadan yenidən separatçıların əski parçasının monastır kompleksinin damına sancıblar. Ancaq Araq Arutyunyan buna kəskin şəkildə qarşı çıxıb və bu hərəkəti avantura adlandırıb deyə erməni nəşrindəki xəbərin sonunda bildirilir. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu uzun müddət sonra övladları ilə görüşüb. Bu haqda musiqiçi axşam azı açıqlamasında deyib. O bildirib ki, böyük qızı Nigar onunla görüşmək istəyib, qızlarım razılaşdı, biz də görüşdük. Övladlarım da görüşməliydi. Hər zaman onların arxasındayım. Onlar mənim canlarımdır. Qeyd edək ki, Hüseyin və İnci ötən il boşanıb. Hüseyin açıqlamalarında qızlarının onunla görüşmədiyini bildirmişdi.